Amerika Birləşmiş Ştatları Leviya ordusunun başçısı Xəlifə Haftar və ölkənin digər liderlərinə Rusiyayla yaxınlaşmanın arzuolunmazlığı ilə bağlı xəbərdarlıq edib. AP TV-nin məlumatına görə, bu barədə Elhadis telekanalı Ağevin nümayəndəsinə istinadən məlumat yayıb. "Biz Haftar və digər Liviya liderlərini Rusiya prezidenti Vladimir Putina güvənməkdən çəkindiririk", deyə Amerika Birləşmiş Ştatları administrasiyasının nümayəndəsi vurğulayıb.